Salam hər vaxtınız, hər hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanda Milyonçular məhəlləsində marşrut yolunun cəmi 50 metrlik məsafəsində belə bir gözəl 2 mərtəbəli, mərtəbələr arası manalt betonla tikilmiş 4 otaqlı küçəli həyət evi çəkib göstərirəm. Evimiz 6 daş kürsülüdür. Həyətdə maşın yerləşir, kombi xətləri çəkilib. Evdə son tamamlanma işləri gedir. İndi evin içi ilə də daha ətraflı tanış edəcəm sizə. Buraya evimizin həyət yan sahəsidir. Qazı suyu işığı daimidir. Kürsülü evdir. Və indi daxil olur evin içinə. Buraya evimizin giriş hissəsidir. Hal-hazırda ustalarla işləyir. Divarlarını ağardıqlar. Burada sanitar qovşağıdır. Birinci mərtəbədə olan. Desə yerləşir evin mətbəxi. Öz həyətinə baxır pəncərələr, belə bir geniş mətbəxi var. Qonaq otağından ikinci mərtəbəyə qalxan plənkəndə var, belə bir geniş qonaq otağı var. Plənkəni mərmərdən yığılıb, gördüyünüz kimi. Ev qurub cüddaşa tikilib, mərtəbələr arası qeyd etdiyim kimi monolit betondur. Bura birinci yataq otağıdır, ikinci mərtəbədə yerləşən. Siz bu mən evdə, yəni aboy və qapı seçimi də edə bilərsiniz. Aboy və qapı seçimi də edə bilərsiniz. Və burada digər yataq otağı yerləşir. İkinci mərtəbədə yerləşən ikinci yataq otağıdır. Bütün pəncərələrin də qarşısı açıqdır. Hər birinə gün işığı düşür. İkinci mərtəbədə də sanitar qovşağı var. Haradasa evimizin bir 15-20 günlük işi qalıb. Çorni polunu da görürsünüz. Gözəl çorni polda vurulub. Və digər yataq otağıdır. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Yəni görürsünüz, bütün otaqlarda pəncərənin hamısının qarşısı açıqdır. Hər birinə gün işığı düşür, pəncərələr. Yəni gözəl havası, hava gəlir. Yan pəncərlərin qarşısı bağlı deyil. Evin qiyməti cəmi 69 min manatdır. Real alıcılara cüzi indirim də olacaq. Əlavə nə sağımız olsa, nömrə olacaq. Sən şurub ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.